17 noyabr ölkəmizdə Milli Dirçəliş Günü kimi qeyd olunur. Məhz bu tarixdə Azərbaycan dövlətinin SSR-nin tərkibindən çıxaraq müstəqilliyini bərpa etməsinin əsası qoyuldu. Bu həftə Ayşən Abdullahzadənin təqdimatında başlanğıc plusda həm 17 noyabr Milli Dirçəliş Günündən, həm də Beynəlxalq Tələbə Günündən bəhs olunacaq. Xaricdə təhsil almış tələbələrlə Azərbaycanda təhsil almış tələbələr arasında nə kimi fərqlər var? Bütün bunlar haqda şənbə günü saat 10-da elimizin kanalında.